Assalamu alaikum wa rahmatullah. Way doğuş tu aç, tan ki ta itan, yöyde mer ev gidat. Tan kari iwayn tağın, maşallah. Sen dister oy tan kari iwayn, alhamdulillah. Way di alsi alt edu oğuş tu aç. Ukrayna silahlı qüvvələrinin tərkibində döyüşən könüllü Şeyx Mənsur Çeçen alayının döyüşçüləri işğalçı Rusiya ordusuna aid T-72B3 tankını ələ keçirib. Çeçen döyüşçünün yayımladığı görüntüləri sizə təqdim edirik. Vay di alsi halt edu, şlat etu xəng, amma gəni də şeytan qaqlasın. Ağıl şeydi tağan. Alhamdulillah, alhamdulillah. Deyil qiyyətə bu qədər. Maşallah, sən tanki var, maşallah, sən istəroy. Thank you, maşallah. Ne bu adikne kreduşun vejri, sama gat diyalaş. Fadina duşun, mokşa duşun. Ebo oç duşun, konkret me duy. İnşallah. Assalamu alaikum ve rahmetullah.